Salam dəyərli vətənlər, salam Azərbaycan xalqı. Mübariz TV-ni izləyən hər kəsə Allahın salamı olsun. Bu videonu tək Mübariz TV üçün yox, İnqilab TV, Diktator TV və bütün Hüseyn TV, Xalq TV və təbii ki, məhz Mübariz TV. Ümumiyyətcə, bütün kanallarımız, bütün siyasi blogerlər üçün çəkirəm. Tək adını saydığım, sadaladığım kanallar, media qurumlar YouTube-da paylaşmaq deyil, bütün insanlar, bütün siyasi blogerlər, istənilən sosial şəbəkədə bütün əqidəli insanlar, siyasi, müxalif düşüncəli insanlar bu videonu paylaşa bilər. Video nədən ibarətdir? Əli Kərimlinin, Azərbaycan Xalq Cəbhəsi Partiyasının lideri Əli Kərimlinin ölüm fərmanının verilməsi və Əli Kərimlini necə, kim, harda, nə ilə öldürməli idi? İnanmırsınızsa, o zaman yaxın oturun və bu səs yazısına dəyərlən vətənlər qulaq asın. Eşitdiniz dəyərli vətənlər, eşitdiniz dəyərli Azərbaycan xalqı. Əli bəy Kərimlinin öldürülməsinin sifarişini verən məlum, öldürəcək şəxs məlum, amma öldürülmür. Ortada silah var, silahın nömrəsi var və s. və ilaxırlar. Dəyərli vətənlər, dəyərli Azərbaycan xalqı, 1993-cü ildən bu günə Azərbaycanın başında qara buludlar kimi dayanmış Əliyevlər və sonradan bərpa olan, peyda olan Paşayevlər həqiqətən Azərbaycan müxalifətini hansı günə salır? İçəridə 130-dan artıq siyasi məhbuslarımız hansı vəziyyətdə, hansı şiddətdədir və Azərbaycanda yaşayan 8-10 milyon arası Azərbaycan xalqında Azərbaycan xalqı hansı haqsızlıqlara, öz başınalıqlara uğrayır? Bir Allah şahiddir, bir də ki, bunu yaşayan hər kəs. Buradan bütün dünyaya, dünya Avropa ölkələrinə və məhkəmələrə səslənmək istəyirəm. Bu şiddətə artıq bir
son deməyə, bu terrora dur deməyə çağırıram hər kəsi. Sağ olun, cənablar.